Xoş gördük. Yay fasiləsindən sonra nəhayət ki, yenidən hədəfdəyəm. Özdə təkmən yox. Molla rejimdə hədəfdədir. Sevinsinlər ki, mən hədəfimə sözlə çatmağa çalışıram. İnanıram ki, dediyim sözlər mollaların qırışmış beyinlərinə təsir edəcək və güneydə yaşayan milyonlarla Azərbaycanlıya zülm etməkdən əl çəkib, nəhayət ki, onların haqq etdikləri müstəqiliyə qovuşmaqlarına mani olmayacaqlar. Təbii ki, bu bir qədər əfsanə kimi görsənir, amma nini, hədəfimiz budur. Bir də biədəb çıxmasın. Quran oxumaqla donuz darıdan çıxmır ki, çıxmır. Ona görə də sözümüzü daha kəsərli etməliyik ki, nəhayət bunlara təsir etsin. Dinə, imana gəlsinlər. Amma mollalara onu da deyim ki, hamı biz Azərbaycanlılar kimi humanist və demokrat deyilir. Bir sözlə, beynəlxalq hüquqlar çərçivəsində mübarizə aparırıq. Amma sizə raket hədəfinə tutan İsrail, Avropa, Amerika Birləşmiş Ştatları bizdən fərqli olaraq başınıza söz yox, od alov tökürlər. Və görünən o ki, tökməkdə davam edəcəklər. 2 gündür gözünüz göylərdədir ki, görək İsrail nə vaxt raketləri, bombaları üstümüzə tökəcək. Bir qələt edib İsraili vurubsunuz. 2 gündür bunkerlərdən çıxa bilmirsiniz. Cəmaatı qoyubsunuz zərbənin ortasında, özünüz qaçıb gizlənibsiniz 20 metr yerin dərinliyindəki bunkerlərə. Amma yadınızdan çıxartmayın ki, Hizbullah lideri Nəsrullah da öz başının əsabələri ilə bir yerdə 20 metr dərinlikdə gizlənmişdi. Sonu nə oldu? Bir bomba ilə güneylilər demişkən pudraya çevirdilər. Ona görə bunkerlərə elə də bel bağlamayın. Onu dəlib keçməyi bacaranlar var. Söz deyil ki, sizə dəyib yerə düşsün. Bu, müasir bombalardır. Dəysə, betonu da kəsəcək, sizi də. Və kimsə də kömək gəlini uzada bilməyəcək. Ona görə, heç olmasa evdə vətəndaşlarınızla özünüzü düşmən kimi aparmayın ki, heç olmasa bunkerin qalıqları altından tapıb çıxardan olsun. Yoxsa özünü evdə xoruz, çöldə fərə kimi aparmaqla həm içəridə gözdən, dildən düşürsünüz, həm də dünyada biabır olub gedibsiniz. Hələ bu azmış kimi, bütün qonşularla da özünüzü düşmən edibsiniz. Çatana çatırsınız, çatmayana da ya bir daş, ya da hədə qorxu atırsınız. İsrail başınıza gətirmədiyi oyun qalmadı, amma siz yenə də qonşuları asıb kəsirsiniz. Elə bil, Həması darmadağın edən, liderini Tehranın mərkəzində vurub öldürən, Nəsrullah başda olmaqla 19 rəhbər kadrosundan 18-ini öldürən, əlində pager, telefon partladaraq 4000-dən çox Hizbullah terrorçusunu sıradan çıxardan İsrail yox, qonşu müsəlman dövlətləri idi. Bütün günü İsraildən, ABŞ-dən çox ərəb dövlətlərini, Türkiyəyə və Azərbaycana hədə qorxu gəlirsiniz ki, bombalayacaq, raketlə vuracaq, asacaq, kəsəcək. Neynəmiş ki, axı sizə alıb verə bilmirsiniz? İsrail rey sizi molla rejimini dağıtmaq, bombalarla pudraya çevirmək istəyən, güneyli deyil, güneyli sadəcə ana dilində danışmaq istəyir, milli kimliyini qorumaq istəyir, məktəbə getmək istəyir, talanan sərvətlərindən pay istəyir. Quzeydəkilər isə əməkdaşlıq etmək, iqtisadi əlaqələr qurmaq istəyir, normal qonşuluq istəyir. Bu tələblər arasında sizi öldürmək, məhv etmək yoxdur axı. Sizi öldürəni yox, sizinlə əməkdaşlıq edəni məhv etmək istəyirsiniz. Niyə? Çünki şovinistsiniz, faşistsiniz, başqasının milli kimliyinə, ana dilinə, müstəqiliyinə hörmət etmirsiniz. Sizdən olmayanları məhv etmək istəyirsiniz. Ona görə də biz yox, siz məhvə məhkum olubsunuz. Girişə biraz sərt, amma həqiqəti deyərək başladım. İndi isə mollaların İsraillə savaşında qonşuları niyə hədəfə alması ilə bağlı səsləndirdikləri gülünc və absurd iddialar barədə danışmaq istəyirəm. Deməli, SEPA, yəni İranın İslam İnqilabı Keşikçilər Korpusu öz Telegram kanalında Azərbaycanı növbəti dəfə təhdid edib. Paylaşımda bildirilir ki, İsrail İranın neft obyektlərinə hücum etsə, cavab addımı kimi Saudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, Azərbaycan, Kuveyt və Bəhreynin neft obyektlərinə zərbələr vurulacaq.
Hələ bu azmış kimi İranın Xarici İşlər Naziri Abbas Araqçı bildirib ki, öz hava məkanını İsrailə verən istənilən dövləti düşmən hesab edəcək. Məsələ burasındadır ki, Amerika Birləşmiş Ştatları İsrail-İran müharibəsinin kənarında deyil. ABŞ-nin hərbi dəniz qüvvələrinin gəmiləri İranın İsrailə qarşı raketlərin dəf olunmasında iştirak etdi. Bu isə o deməkdir ki, ABŞ İrana qarşı müharibədə İsrailin yanındadır. İran rəsmiləri isə bölgədə yerləşən ABŞ hərbi gəmilərinə də zərbə vura biləcəklərini eyham ediblər. Belə olan halda ABŞ bölgədəki hərbi bazalarından İrana zərbələr endirəcək. Siyasi şərhçi Elxan Şahinoğlu deyir ki, ABŞ-nin bölgədəki hərbi bazaları Türkiyə, Bəhreyn, Qətər, Səudiyyə Ərəbistanı və bəzi mülahizələr görə Yordaniyada yerləşir. Stat. Aydındır ki, Ankara ABŞ-nin İncirlikdəki hərbi bazasından İrana qarşı istifadə etməsinə icazə verməyəcək. Ancaq eyni sözləri Ərəb ölkələrinə aid edə bilmərik. Bu Ərəb ölkələri ABŞ və İsrailə mane ola bilməyəcəklər. Belə olan halda Nazir Abbas Araqçının dediyi kimi, İran qonşuluğundakı Ərəb ölkələrinə də zərbə endirəcək. Əgər bu baş verərsə, İran öz durumunu daha da ağırlaşdıracaq. Statın sonu. Fikir verirsinizsə, İslam dövləti olan İranın İsrailə dırnaqarası cavab kimi yalnız müsəlman ölkələri hədəf göstərməsi, bu təhdidi səsləndirən qüvvələrin əslində hansı dırnaqarası İslam dəyərlərə söykəndiyini nümayiş etdirir. İsraili cəzalandırmaq üçün müsəlman ölkələri vurmaq. Görəsən, mollalar bundan absurd bəhanə tapa bilmirlər. Yaxşı, tutalım, Ərəbi onların ölkələrində yerləşən ABŞ hərbi bazalarına görə vurur. Bəs bizi niyə vurmaq istəyir? Və bu bəyanatların ciddiliyi varmı? Niyə İranda bəzi qüvvələr ciddi cəhdlə Azərbaycanı İran-İsrail müharibəsinə qatmaq istəyirlər? Əsassız və gülünç iddialar səsləndirirlər. Bu baxımdan İran-İsrail qarşı durması Azərbaycan üçün də risklər vəd edirmi? Təbii ki, ciddi risklər var. Siyasi şərhçi Asif Nərmanlı deyir ki, toqquşma regional müharibəyə çevrilsə, Siyonistləri Araz sahilində axtaran SEPA İsrail bazaları iddiası ilə qarşı durmanı Azərbaycan üzərinə köçürməyə cəhdlər edə bilər. Stat, İranın Dəməşqdəki konsulluğu vurulanda Tehranda belə çağırışlar gündəmə gəlmişdi. Sürünən gərginlik davam edərsə, Bakıya qarşı İsrailin müttəfiqi iddiası ilə ritorik hücumlar edilə bilər. Statın sonu. Siyasi şərhçinin fikrincə, İranın İsrailə raket hücumu ilə aprel ssenarisini təkrarladı. Yeganə fərq bu dəfə zərbənin müəyyən qədər güclü olması idi. Hərçənd, nəticə dəyişmədi. Atılan 500-dən çox raketin ciddi zərəri yox idi. Stat. İndi İranın qarşısında dağıdıcı olacaq iki seçim var. Ya İsrailin hücumları qarşısında geri çəkilməli və bölgədəki təsir rıçaqlarının zəifləməsini müşahidə etməli, ya da İsrailə qarşı regional, yəni qonşularla toqquşmaya və daha güclü cəhbə ilə üzləşməsinə səbəb olacaq müharibəyə başlamasıdır. İranın bu ikisini yox, üçüncünü qısas görüntüsü yaratmağı seçib. Bununla Tehran, İsrailin İrana qarşı beynəlxalq koalisiyasının yaradılması ideyasının reallaşmasına imkan vermir, yaxud ən azı zaman qazanır, eyni zamanda bölgədə müqamət oxunda liderliyin zədələnməməsinə çalışır. Ona görə hər şey danışılmış döyüşə bənzəyir. Lakin tərəflər İran və İsrail yox, İran və ABŞ-dir. Tehran bu hücumla həm də Vaşinqtonun İsrailin qarşısını alacağına ümid edir. ABŞ də İsraili nəzarətdə saxlayır. Hadisələrin inkişafını İsrailin addımları müəyyənləşdirəcək. Aprel hücumunda İran gücünü göstərməklə yanaşı, gərginliyi azaltmağı hədəfləyirdi və müəyyən qədər buna nail oldu da. Lakin İsrailin Haniyə və Nəsrullaha sui-qəsti, ardınca Livana müdaxiləsi eskalasiyanı yenidən diriltdi. İran yenə qisas zərbəsi ilə İsrailin qarşısını almağa, gərginliyi azaltmağa çalışsa da, Tel-Əvivin Tehranı eskalasiyaya cəlb etmək hədəfindən geri çəkilmədiyini göstərir.
Bu baxımdan İsrailin İrana hücumlarının iki istiqamətdə olacağı gözləntisi önə çıxır. Birincisi, İranla gərginliyi saxlayaraq təhdid kimi göründüyü proksi qüvvələrinə Hizbullah, Suriyadakı milis dəstələri, Husilərə qarşı əməliyyatlar davam edəcək. İkincisi, İranın nüvə obyektləri də daxil olmaqla hərbi infrastrukturuna zərbələr endiriləcək. Bu iki senaridən birincisi daha real görünür. Çünki İranın müqavimət oxu adlandırdığı qüvvələr sıradan çıxarılmadığı müddətdə onunla birbaşa müharibənin başlanması İsrail və müttəfiqləri üçün o qədər də effektli olmaya bilər. Statın sonu. Gördüyünüz kimi siyasi şərtçi İrana İsrail tərəfdən hansı zərbələr gələcəyini aydın ifadə edir və bunu mollaların bilmədiyi düşüncəsində olan varsa yanılırlar. Mollalar çox gözəl bilir təhdid hardan gəlir. Sadəcə İran ictimai rəyində zərbədən yayınmaq üçün müsəlman qonşularını hədəfə alıb onlardan düşmən obrazı formalaşdırır. Bundan əlavə, İrandakı başı bəla molla rejimini yaratmaz və absurd orta əsrlərin qaydalarının müasir dövrə pərçimlənməsinə əsaslanan vilayəti fəq sistemi nəticəsində ölkə iqtisadiyyatı böhran içindədir və ölkə daxilində rejimə qarşı olan qüvvələr hakimiyyətin zəifləməsini gözləyir. Belə bir vəziyyətdə mollaların böyük müharibəyə başlaması tamamilə ağla sığmazdır. Amma İranın güc strukturları, xüsusən də SEPA rəhbərliyi, rejimin sabitliyinin və özlərinin sağ qalmasının təhlükə altında olduğunu anlayırlar. Onlar hakimiyyətlərini qorumaq, təhlükəsizliklərini təmin etmək üçün hətta ən radikal tədbirlərə, qonşuları ilə qarşı durmaya, savaşa, o cümlədən İranda hərbi çevrilişə gedə və prezident Məsud Pezeşkiyanı vəzifəsindən uzaqlaşdıraraq fövqəladə vəziyyət elan edə bilərlər. Fəqət nə olursa olsun, İrandakı rejim üçün artıq geri sayım başlayıb. Çünki 1979-cu ildən bəri mollakratiya əsla dəyişməyib və dəyişən də deyil. Hələ də insanları mühümata sürükləyən, cinə, şeytana inanan bir rejimlə üzəyik. Təsəvvür edin, İsrail müasir texnologiyadan istifadə edib, Hizbullah lideri Həsən Nəsrullahın yerini müəyyən edib öldürür, mollaların alimi Mustafa Kərəmi deyir ki, Nəsrullahla bağlı məlumatı yəhudi keşişlər tərəfindən təlim keçmiş kafir və görünməz cinlər vasitəsilə yayılıb. Stat, yəhudilər cinlər və astroloji bilgiləri hələ Padişah Süleymanın zamanında alıblar. Statın sonu. Sən demə, İsrailin xüsusi xidmət orqanları ilə silahlı qüvvələri informasiyanı dünyanın ən güclülərindən sayılan kəşfiyyatından deyil, eramızdan əvvəl yaşamış Süleyman dövründəki cinlərdən alırmış. Bu da İran, onun alimi və gəlinən nəticə. Şəhərə ehtiyac belə yoxdur. Bu qədər. Mənə ayrılan vaxt sona çatdı. İmkan olsa görüşərik.